Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya Dövlət Akademik Böyük Teatrında aktyorlardan biri Yevgeni Kuleş faciəvi şəkildə ölüb. Bir astası istinadan xəbər verir ki, 38 yaşlı aktyor opera tamaşası zamanı dekorasiyanın aşması nəticəsində dünyasını dəyişib. Hadisə bugün tamaşa nümayişi zamanı səhnə arxasında baş verib. Tamaşaçılar hadisəyə şahid olmasa da qışqırıq səslərini eşidiblər. Olayın ardından pərdə bağlanaraq tamaşa dayandırılıb. Hadisə ilə bağlı cinayət işi açılıb.